Milli Dirçəliş Hərəkatı Partiyası Güney Azərbaycan Milli Hökumətinin yaranmasının 68-ci ilinin tamam olması ilə bağlı Fəxri Xiyabanda Azərbaycan Milli Azadlıq Hərəkatının liderlərindən Seyid Cəfər Pişəvəri, Əbülfəz Elçibəy və 1945-ci il Güney Azərbaycan Milli Hökumətinin ordu komandanı Qulam Yəhyanın məzarlarını ziyarət edib. Həmin ziyarətlərdə Milli Dirçəliş Hərəkatı Partiyasının sədri Millət Vəkili Fərəc Quliyev, Seyid Cəfər Pişəvərinin və Əbülfəz Elçibəyin məzarları üstündə çıxışlar edib. Pişəvəri Milli Hökumət süquta uğrayanda Azərbaycanın bir yerindən başqa bir yerinə getdi və dəstəyini xaricdə axtarmadı. Yenə də Qucay Azərbaycan, yox xalqında axtardı. Onun yanında, mən baxdım, dedim ki, Pişəvərinin də Milli Hökumətin süqutundan sonra Qucay Azərbaycan gəlməsi də yekun strateji olaraq, hədəf olaraq bütün Azərbaycanda bir istiqlalı axtarmaq, müstəqil dövlət qurmaq istəyindən qədər edilir. Onu göstərir ki, xalqın iradəsi zaman zaman dala dala, gah canıbda, gah şimalda başlayır. Azərbaycan bölünəndən ta indiyə qədər dalğaları mübarizə gedibdir. Bir neçə dəfə Güney Azərbaycanda hökumət qurulmasında mərkəzlər nəticələndir. İki dəfə Quzey Azərbaycanda bu nəticələr başlayır. Yəni, həm də Quzey Azərbaycanda 18-ci illərdə hakimiyyətimizdən sonra Azərbaycanda son müstəqillik dönəminə çatdığımız 88-ci sonlarındakı nəticə də göydən düşmü olmadı. Bu arada da həm 18-ci ildən, 20-ci ildən, 37-ci illərin sonuna qədər qaçaqçılıq hərəkatı davam elədi. Həm 2-ci Dünya Savaşında Azərbaycan legionları Məhəmməd Əmin Rəsulzadənin siyasi rəhbərliyi və Güdəngilski hərbi rəhbərliyi ilə mücadilə apardı Rus işğalına qarşı. Bundan sonra Rəsulzadənin rəhbərliyi ilə mühacirətdə bir mübarizə davam elədi. Bundan sonra Atəz Elçibəy timsalında və başqalarının timsalında bir dissident hərəkatı oldu. 80-ci illərdə isə nəhayət ki, Qucay Azərbaycanda son dalga legal və kütləvi xarakter alaraq və nəticələr əldə olundu. Bu dönəmdə, bu 40-cı illərdə də Pişəvər eyni zamanda Qucaydə hərəkatı davam elətdirdi. 18-20-ci illərdə Qucaydə hadisələ baş verənləri, Güneydə də hadisələ baş verənləri davam edirdi. Yəni bu, bir millətin vahid arzusudur və hadisələrin inkişafına kimin nə qiymət verməsidir asılı olaraq həm Pişəvəri, həm Səttərxan, həm Əlfəz Elçibəy, həm Rəsulzadə, bütün adım çəkmədiyi bütün liderlərimiz yalnız və yalnız Azərbaycanın milli iradəsini ifadə etmək üçün çalışırdılar və dövrün ziddiyyətləri və dövrün imkan verdikləri çərçivələrdə bəzi sloganlarla fərq yaradırdılar. Mən onu bayaq ifadə elədim ki, Pişəvəriyə bəzən fərqli yanaşanda onu bir müxtəlif çərçivələrə salmaq istəyənlər eyni müraciətdə Pişəvərinin tərəddüdlərini və eyni müraciətdə isə dərhal Azərbaycanın müstəqilliyini və onun istiqlal mübarizəsinin sona çatacağını, kimsə onun qabağında dayana bilməyəcəyini və Azərbaycan ordusunun güvəni burada ifadə edir ki, Azərbaycan ordunun yetişdirdiyi zabitlərinə və ordusunun güvəni və xalqa müraciət etdiyi onlara dəstək verir, biz səngərlərdə dayanacağıq və üzərimizə gələn has rejiminin bu gücünə qarşı da axıra qədər mübarizə aparacağıq və hətta ifadə edir ki, biz lazım olsa parlamentdə olanlar belə bu səngərlərdə xalqla bərabər döyüşəcək, öləcək. Yəni bu Pişəvərinin mahiyyətidir. O dönəmdə baş verən hadisələr ən azından bütün dünyaya ona bir daha bəyan elədi. Çünki 18-20-ci illərdən bir zaman keçmişdi. Bir daha bəyan elədi ki, Azərbaycan demokratik ölkə, respublika, dövlət qurmağa layiq bir xalqdır. Bunun dövlətin ənənələri vardır. Həm Qucay Azərbaycanda qurulmuş 18-20-ci illərdə olan dövlətimizin bütün mütərəqqi keyfiyyətləri, Avropadan belə mütərəqqi olan keyfiyyətləri ortaya qoyması həm də Pişəvəri dönəmində aparan islahatlar və dövlət idarəsi sistemi onu göstərdi ki, bu xalq dövlət qurmağa hazırdır və ən mükəmməlini qura bilər.